Türkiyə ordusu Azərbaycandadır və hər kəsin gözü Qarabağa yönəlib. Türkiyə ordusu Dağlıq Qarabağın işğaldan azad edilməsi üçün dəstək göstərməlidirmi və bəzi fikirlər var ki, Türkiyə ordusu Azərbaycanda hərbi bazalarını yaratmalıdır. Buna münasibətiniz? Biz birinci Türkiyə ordusuna, Türkiyənin Cumhurbaşkanı Sayın Erdoğan'a minnətdar olmalıyıq. Onların oradakı Xarişlər Nazirinə, digər qurumların rəhbərlərinə minnətdarıq ki, bizim ən dar günümüzdə bizim qardaşlarımız bizim yanımızda oldu. O sual bizsiz necədir? Heç bunu müzakirələməyə ehtiyac yoxdur. Yəni, biz bir millətik, iki dövlətik və düşünürəm ki, Türkiyə bizi heç vaxtı darda qoymayacaq. Türkiyə ordusu dünyada ən güclü ordudur, NATO-nun üzvü olan bir dövlətdir. Və Türkiyə dövlətinin iradəsi o iradədir ki, Livanda, Suriyada, ondan sonra İraqda bütün məsələləri hamısını öz başına, özü şəxsi iradəsinə görə həll elədi. Və düşünürəm ki, Dağlıq Qarabağ məsələsində də qardaşlarımız bizi heç vaxt tək buraxmayacaqdır və buraxmırlar da. Gördüyünüz Naxçıvana gəldilər, Naxçıvandan sonra Azərbaycanın bir neçə rayonlarında hərbi təlimlərdə iştirak edirlər və artıq belə də bizim düşmanlarımız çox böyük narahatçılıq keçirdi və bugün də narahatdılar. Ona görə də bilsə nə tərdi, Türkiyə bizi heç vaxt tək qoymayıbdır, qoymayacaq da. Ona görə də bizim Azərbaycan torpaqları, Türkiyənin öz torpağı hesab edir. Məsələn, nəyə görə işğalçılar 30 ildə bizim torpaqlarımızı işğal edib, oradan çıxmaq istəmirlər? Bu, təbii, bugün bizim içimizdə də müəyyən qüvvələr var. O, sizin o sual hansı ki, deyirsə ki, burada qalsın bu, baza yaratsın. Bilsən, indi dünya elə bir səviyyə gəlib ki, o baza yaratmaq zat hamısı mənasız bir söhbətdir. Sadəcə biz Türkiyədir, Əfqanistanın, Azərbaycanın üçün birliyi bir günə Dağlıq Qarabağı terroristlərdən azad eləmək olar. Biz müharibə eləmək istəmirik ki, bizim demirik ki, ermənilər, düzdür, İrəvanla bizimdir, Zəngəzurdur, Göyçəm, bunları da azad eləməliyik. Amma bu gün hələli terroristləri bizim öz torpaqlarımızdan, Dağlıq Qarabağdan çıxardaq, terror əməliyyatı, antiterror əməliyyatı həyata keçirək çıxardaq və burada da Türk ordusunun böyük təcrübəsi var və bu təcrübədən istifadə edib, bu da yaxın günlərdə baş verməlidir. Amma çox təəssüflə mən qeyd etmək istəyirəm ki, içimizdə yenə Türkiyənin ordusuna qara yaxmaq istəyənlər var. Onların nüfuzdan salmaq istəyən qüvvələr. Elə növbət sualınız o idi. Kimdir bunlar? 5-ci kolonun üzvləridir. Məsələn, Ramiz Mehdiyevin komandası həməşə Azərbaycanı Rusiyadan qorxuzubdur. Və yəni, Rusiyadan da başqa heç bir dövlətə getməyibdir. İndi də o, onu vəzifədən kənarlaşdırandan sonra, bunun əlaltıları həddindən artıq çoxdur. İndi son vaxtları bəziləri banlamağa başlayıblar. İndi hər halda bu barədə sonradan söhbətlər eləyəcək kimlərdir, parlamentdə təmsil olan deputatlar kimlərdir və bugün Türkiyə ordusunun Azərbaycana gəlməsi də Rusiyanı biz qıcıqlandıra bilərik dən, dırnaq arası deputatlar, hansı ki, mən bir neçə ay öncə sizin telekanala müsahibə verərkən demişdim ki, Ramiz Mehdiyevin qadırları Azərbaycanda parlamentdə çoxdur və prezidentin bu cür uğurlu addımlarını qəbul edə bilmirlər və çox təəssüf ki, və həm də mən sevinirəm ki, bir ay aradan keçmədi, gəlir elə bu gün, dünənləri 10 gündən qabaq hamısı başladı asla-asla banlamağa. Yəni, bugün Türkiyənin bu cür möhtəşəm, cənab prezidentimizin Türkiyənin ordusunun bura gəlməsində böyük xidmətləri, onlarla iş aparılması, bunların hamısı böyük işlərdir. Amma indi niyə bu insanlar bugün qarınlarına sancı dolubdur? Niyə? Ona görə ki, Rusiyanın ordusu artıq bilirlər ki, Türkiyə ordusu bura gələndən sonra Rusların bir-birdə qalmayacaq. Bunların hamısını Rusiya neçə ildir saxlayıbdır. Ordenlərini alıblar, medallarını alıblar, burada Azərbaycanın inkişafına imkan verməyiblər, Azərbaycanın müstəqil dövlət kimi öz sözünü deməyə imkan verməyiblər və Rusiya ilə həməşəlik olaraq Azərbaycan dövlət başını qatmaq istəyirlər. İndi bir günlə görürlər ki, artıq bunların əli hər yerdən çıxıbdır. Son Ramiz Mehdiyev gedəndən sonra siz görürsünüz Azərbaycanda inkişaf, haqq ədalətin bərpa olmaq. Düzdür, bu çətin məsələdir. Məsələn, qadırların hamısı onun qadırlarıdır. O, prezident sərəncam verir, əmr verir, tapşırıq verir, onu yerinə yetirən məmurlardır. O, məmurların da əksəriyyəti onun komandasındadır və başlayırlar bunlarda sapatajlıq eləməyə. Məsələn, bir hörmətli mənim də dırnaq arası dostlarımın biri
bu günlerde müsahibə vermişdi ki, bəs belə belə. Yani bir sən ehtiyac yoxdur. Bilirik siz kimlerin adamısınız. Ramiz Mehdiyev nətər sizi gətirib deputat elibdi, nətər vəzifəyə qoyubdu, nətər orden medal veribdi, nətər sizi gətirib, məsələn, mən o defa da dedim ki, prezident seçkiləri ərəfəsində Ramiz Mehdiyevin hər dəqiqə sözünü gətirib çatdırdı foyədə. Aksaqqal bunu dedi, bunu dedi, bunu dedi. Yani bunların hamısı bizə bəllidir. İndi də görürlər ki, artıq Dağlıq Qarabağı işğalçılardan azad etmək zamanı gəlib çatıbdır. Artıq Rus ordusunu Azərbaycanda da bundan sonra heç bir təsiri ola bilməyəcəkdir. Məsələn, olan bizdə olan məlumata görə, məsələn, Putinlə Sayın Erdoğan arasında gedən söhbətlər və digər görüşlər artıq dünya bizim tərəfimizdədir. Niyə bizim tərəfimizdədir? Ona görə haqq ədalət bizim torpağımızı bunlar işğal edir. Biz yəni Ermənistan torpağını işğal eləməmişik. Birinci Ermənistanın torpağı olmuşdur. Zamanında Rus sarı gətirib bizim torpaqları, İravan torpaqlarını alıb ermənilərə veribdi. İndi artıq bunun üstü açılıbdır. Gördünüz, Türkiyənin baş naziri də, belə üzr istəyirəm, prezidenti də, Milli Məclisin sədri də, Xarici naziri də çox kəskin şəkildə dedi ki, biz heç vaxt imkan verməyəcəyik ki, ermənilər artıq bu oyunlarını oynasınlar. Amma indi nə oldu? 5-ci kolonun üzvləri imkan vermirlər. Bugün görürsünüz, bir yazdırırlar özünün əlanlıqda olan jurnalistlərə, yazdırırlar ki, ay güya ki, Türkiyə ordusu belə deyək, Naxçıvanda hansısa nəsə bir əxlaq sarıcı. Bu, bir sənətlərdir. Bu, o Türkiyənin istəyirlər ki, bizdən kənarlaşdırsınlar. Ona görə... Həmin məlumat əslində separatçı mətbu orqanlardan birinə məxsus idi. Həmin o qeyd etdiniz Naxçıvandakı o provokasiya məsələsi. Hasbəm, siz qeyd edirsiniz, ümumiyyətlə dəfələrlə də qeyd edirəmsiniz, buna əvvəldən demişsiniz. Ramiz Mehdiyevlə bağlı ki, bu insan 5-ci kolonun üzvüdür və Azərbaycan dövlətinə, dövlətçiliyinə sadiq olmayan insanlardan biridir. Bunu həmişə demişsiniz. Bəs bu adam niyə həbs olunmur və bu qədər təxribatlar yaradırsa, bu qədər əngəllər törədirsə, həbs etmək lazımdır mı? Heç bunu çöldə qalması, Azərbaycanın havasını udmasına bunun haqqı yoxdur. Son günlər onun müsahibəsini oxuduz, gördünüz. Bu birbaşa ölkə prezidentinin siyasi radəsinin əksinə getmək kimi bir şeydir. Bu təbii, biz məsələn bu məsələlərdə həmişə öz mövqeyimizi ortaya qoymuşuq, demişik və biz də bəzilərindən fərqli olaraq biz heç vaxt onun əlindən öpməmişik. Öpəsi də deyilir, onun əli murdardır, erməni qanına batıbdır. Erməni belə qanına deyəndə ermənilərlə onun qanı erməni qanıdır. Onun arvadı ermənidir, onun bütün qohum əqrəbası hamısı. Yəni bugün görürsünüzmü ki, cənab prezidentin atdığı addımlara qarşı son müsahibəsində artıq bunu ortaya qoydu. Ortaya qoydu ki, məsələn, Azərbaycanın əleyhinə xaricdən işləyən qüvvələr, siz mübarizə aparmayın. Bu daxildə belə ola bilər. Nətər, sən qoyduğun kadrlar Azərbaycan dövlətini talasın, yesin, dağıtsın, bugün də qaçsın, geçsin Azərbaycanda dövlət başçının əleyhinə. Çıxışlar eləsinlər və Azərbaycanda dövlət çevrişi etmək istəsinlər, biz də dillənməyək. Bu harda yazılıbdır. Ona görə də yəni, Ramiz Mehdiyevin bugün çöldə qalması çox qorxulu bir haldır. Yəni, Ramiz Mehdiyev başdan ayağa cinayət gəlir. Nə qədər insanların evini yıxıbdır? Nə qədər Azərbaycana, belə deyək, anası erməni olan kadrları sırıyıbdır? Bugün Azərbaycan hakimiyyətində görürsün, nə qədər? Haranı qurdalıysan onun kadrları sıxır. Açıq şəkildə onlar da onun müdafiəsinə qalxıblar. Yəni, düzdür, biz hala bu məsələlərə açıq şəkildə üzərinə getmək istəmirik. İndi bu ölkədə elə bir vəziyyətdir ki, biz bugünkü sabitliyi qoruyub saxlamaqdan ötürə əlimizdən gələnirik. Amma Ramiz Mehdiyevin bütün komandası ilə var gücü ilə çalışır. İndi bizim bəzi Azərbaycanda yayılan telekanallar var ki, indi bir kəlmə dövlətin xeyrinə deyir, başlayır Azərbaycan xalqını qızışdırmağa, onun ay belə oldu, ay orada, bu oldu, o burada buldu. Buna da ehtiyac yoxdur. Mən bunu da hələli yaşamaq istəmirəm. İndi bugün özünü bəzən aclıq edirlər ki, ay bizim kanalı bağlatmaq istəyirlər, ay nə bilim ağartmaq istəyirlər. Bilsən ətədir, bir kəlmə deyirlər ki, dövləti belədir, ondan sonra da başlayırlar, ay filan yerdə bu oldu, ay aclıqdır, ay bu qanun. Bu da bir sənətlər, Azərbaycan dövlətinin əleyhinə gedən oyunlardır. Bizim bunun hamısı komanda şəkilində fəaliyyət göstərir. Bu, Ramiz Mehdiyevin komandası hamısı. Bunun kənara çıxmaq olmaz. Baxın, götürün bütün kadrların hamısını. Bugün ölkədə narazı yaradan hamısını onun kadrları, qoyduğu kadrlardır. Bugün ölkədə nə qədər sapatajlıqla məşğul olan insanlar var onun kadrlardır. Sizə məsələn bir şey deyim. Cənab Prezident bir neçə il bundan öncə fərman verdi ki, nə qədər, belə deyək, qanunsuz tikilən evlər vardı. Yəni, Bakı ətrafında, Bakı şəhərlərində və yaxud da ki, Bakının özündə müəyyən yerlərdə. Bunları rəsmiləşdirin. Yəni, bugün görürsünüz ki, ölkədə verilən fərmanlar Ramiz Mehdiyevin vaxtında bizəcə yerinə getirilmirdi. Məsələn, dəfələrlə cənab prezidentin mən bayaq da təkrar edədim ki, qanunsuz, məsələn, insanla gedib evdə, tikibdir. İndi bunu belə deyək də sənətləşdirməyə
nəyə belə geyişir, niyə geyişməlidir? Cənab Prezident tapşırıq verir, bunu həll eləməlidir. Nədir, nədir, orada pul ala bilməyəcəklər deyin. Artıq birisi ki, Ramiz Mehdiyev bu korrupsiya qarşı mübarizə idarəsinin rəisi idi o vaxtı, başçısı idi. Yəni, bütün hamısının başında bu dururdu. Korrupsiya da Azərbaycanda baş alıb gedirdi. Cənab Prezident gördünüz, axırda dedi ki, bu məmur pul veribsə, bu pulu çıxartmalıdır. O pulu kimə verirdi? Hamısı Ramiz Mehdiyevə gəlirdi. İndi, məsələn, mən sizə faktlarla danışmaq istəyirəm. Məsələn, bugün bizə yüzlərlə məktublar gəlir. Məsələn, Cənab İlham Əliyevə yazırlar, Mehriban xanıma yazırlar. Burada sürətini yazırlar ki, məsələn, Müasir Müsavat Partiyası sədri Hafiz Hacıyev. Telegramla gəlir. Nədir? Məsələn, Cəlilabadda deməli götürür bələdiyyənin sədri 1300 hektar torpağı götürür öz qohumlarına verir və başlayırlar. Deyəndə də deyirlər ki, biz bunun pulunu yığıb aparıb veririk başqa yerlərə. Siz bilirsiniz ki, məsələn, biz özümüz dəfələrlə bu aksiyaları, fikirləri işıqlandırırıq. İnsanların narazı salındı ilə əslində bu sənədləşdirmə problemlərdir, bələdiyyədir və yaxud bu evlərin sənədləşdirilməməsidir. Ona görə yolları bağlayırlar, nə bilim, günlərlə fikir keçirlər, küçələrə yatırlar. Sovetski məsələsi bir subutdur buna ki, insanlar küçələrə yatırdılar, yəni buna etiraz olaraq. Yəni, çətindir mi buna həll etmək ki, insanlar bu qədər etiraza qalxmasın? Çox hasat məsələdir. Burada sadəcə gərək burada qəlbin düz ola. Dövlət başçısını sevəsən, dövlətini sevəsən, xalqını sevəsən. Bunlar bizim xalqdan deyil axı. Ramiz Mehdiyev yerləşdirib hamısını. İndi yaxşı, bunların hamısı bir günə həll olunan məsələlər. Niyə həll eləmlər? Milləti necə qaldırsınlar? Cənab Prezident bir tərəfi düzəldir, baxırsan ikinci tərəfdən nəsə bir çəpə yarandı. Yəni, artıq komanda yerindədir axı. Məsələn, mən yenə deyirəm, deyirsən, bütün vətəndaşlar yazırlar, evlər tikiblər 10 ildir. Qardaş, bunu aformut elə, Cənab Prezidentin fərmanı var ki, qanunsuz tikilən evlərin hamısı sənədləşdirilsin. Yaxşı, bu fərman verilir, 3 ilə yaxındır, səhv eləmirəm. Səndə burada telegramada da vurublar, orada da yazırlar ki, bizim evimizdən çıxardırlar, bizim pulları vermirlər, müəyyən adamlar arxalarlar. Cənab Prezident hansı ki, son müşavirədə dedi ki, suyu aparıb arxalarlar ama verirsiniz. O birisilər qalır belə. İndi kimin adamı varsa sıra gedin məsələsinə elə. Cəmaat yazır, bax budur, yazırlar. Bax, bu hamısı bunun gələn, bunların başında duranların hamısı bu adamın komandasının üzvləridir. Nə eləyək ki, ölkədə narazılıq yaransın? Xalq qalxsın ayağa. Bu belə şeylərdən də bizim belə deyək, satqın düşərgə istifadə edir. Mən sizə bir şey deyim. Şəmkirin icra başçısı Alim Paşa heç vaxt Cənab İlham Əliyevin adını çəkmirdi. Həmişə deyirdi ki, mənim böyüyüm, ağsaqqalım Ramiz Mehdiyevdir. Qardaşım, bu niyə qalmalıdır orada? Bu gəlin görür, Şəmkir cəmatına nə zulüm edir? Biz bunu deməliyik, biz burada dəyəndə olur pis adam. Bizə deyirlər ki, ad çəkməyik. Yaxşı, ad çəkməyik, bunun hamısı yığılır, bütün narazılıq yığılır, gəlir hamısı bir nəfərin üzərində başlayır fokuslaşmaq. Hamı da deyir ki, Cənab Prezident hara baxır. Qədər Cənab Prezident yazsın, neyləsin, bir adamdır. Hamısı deyir ki, Mehriban xanım hara baxır. Mehriban xanım 100 dənə dərdi var, əməliyyətin 100 dənə dərdi var. Bəs onda hökumət bunun üzvləri nəyə lazımdır? Və bu nazirlər kimə lazımdır? Bu icra başçıları kimə lazımdır? Yəni, mənim dediyim nədir? Mənim dediyim odur ki, nə qədər ki, ədalətsizlik, haqsızlıq, nə qədər ki, Prezidentə xəyanət edən qüvvələr bu ölkədə var, Azərbaycanda sabitlik olmayacaqdır. Və bu sabitlik kövrək bir sabitlikdir. Paşam, Azərbaycan büdcəsi, Azərbaycan sərvətləri, Əbülfəz Qarayevdən sonra, nə bilim, Elmar Məmmədiyevdən sonra talanmırmı? Bəli, talanır. Talanır. Yəni, bugün Zakir Qaralov, keçmiş baş prokurorun əgər 1 milyarda qədər dövlətə kredit götürür, onu qaytarıb vermişsə, niyə tutulmamalıdır? Həm də akkordun rəhbəri. Həm də akkordun rəhbəri. Həm də əlatdan 100 dənə oyunlardan çıxırlar. Bugün yenə mən təşkil edəm, təbii, mən bu sözləri deməklə özümə düşman yığıram. Sağdan da vururlar, soldan da vururlar, hərə bir söz deyir, söydürürlər mənə. Ay qardaşlarım, başınıza dönün, bu insanlar fərəqat durmaq istəyəmlər, həm xaricdə, həm daxildə. Yəni, bu sən nətədir? Bunların özünüz görürsünüz. Büdcəni talan edirlər, dağıtlar apadacıdır. Nətər eləməlidir? Yazı prezident nə eləməlidir ki? Oradan ona kəsir verir, çalışır ki, cəmatın maddi rifahı yaxşı olsun. Məsələn, indi bu Nazirlər Kabinətinin nəzdində bu son günlər bu operativ qərarca. Məsələn, mən yenə təkrar edəm, öz fikrimdəyəm. Məsələn, nəyə ehtiyac var ki, bu qədər də bunu uzatmaq, bu qədər də bunu sıxmaq? Məsələn, təbibin rəisi yerində olmayan bir adamdır. Kimin adamıdır, mən yaxşı bilirəm. Çox yaxşı tanıram. Keçmişə Milli İstiqlal Partiyasının üzvüydü, vaxtı ilə də çox nəlayiq hərəkətlərlə məşğul idi. Biz bunları çox gözəl bilirik. İndi bunları da hamısı mənim ağzımdan eşləndə, mənə də deyirlər, dillənmə. Mən də
partlayır və yəni partlayır. Nətər mənim millətimə bunlar xəyanət eləsinlər. Mənim torpağım erməni işğalçıları altında qalsın. Mənim qardaşım Türkiyə, qardaşlarım gəlsin ki, sənin Qarabağına terroristləri çıxardır. 5-ci kolon üzvləri desin ki, bu Rusiya-Azərbaycan münasibətləri körəcəkdir. Bax, budur. Mənim neçə illərdə apardığım mübarizə budur. İndi nə eləmək olar ki, talihimiz belə götürür. İndi nə eləyək ki, cənab prezidentin talihinə gəlib bu nimdaş kadrlar düşübdür. Ona görə də bilirsən, hətta bütün sahələrdə belədir vəziyyət. Düzəlmir. Düzəlməyəcək də nə qədər ki onun çöldədir, arada bir atmaca atır, arada bir ideya verir. Özünün Ramiz Mehterin bir neçə gündən qabaq verdiyi müsahibə. Bu kifayət elədi də bundan artıq nə eləməlidir ki, bundan xəyanətin qaş gözümü gəlib vurub gözümüzü çıxardasdır ki, axrana var, o var, bu var, hələlik qoyur. Yəni bu baxımdan deyirəm ki, bu gün o dövlət büdcəsini talan edənlər bu millətə xəyanət edir. Onların burnundan gələcəkdir. Onların vicdanı yoxdur. Dövlətdən çalışırlar ki, alsınlar. Məsələn, bu günlərdə indi ortaya çıxıbdı, indi biz media ilə işləyirik. Məsələn, metropolitenin rəisi bu ərəfədə gedin görün nələr eləyibdir, nələr çıxır. Xaricdə onun 100 dənə belə deyək, şirkətlər yaradıbdır. Bu pandemiya ərəfəsində, bu xəstəlik ərəfəsində, metronun işləmə ərəfəsində neçə milyonlarla pul başqa yerlərə sərmayə qoydu. Qaş? Mən sizdən sonra, hardan alıb? Məsələ budur, bunun özünün pul kəsən maşını yox. Bunun özünün İlmar Məmmədiyar şey deyirdi, bizim o keçmiş satqın milli təhlükəsizliyin naziri. Deyir ki, mənim, Eldar Mahmud deyirdi, mənim babamdan qalıbdır. Bilmirəm, bunların babaları Sovet dövründə də elə şey yox idi ki, Sovet dövründə maaşı işləyən hamımız o günü də görmüş, o gün. Hamısı bunun Azərbaycan dövlətinin büdcəsini talan ilə aparıblar. Pisaçə eşirətlə məşğul. Pisaçə bunların da yeganə bir məqsədi var. Ölkədə qarışıq yaratmaq. Niyə qarışıq yaradaq? Bunların adları o dəftərdən çıxsın, baş qarışsın, ölkədə sabitliyə, Dağlıq Qarabağ məsələsinin həllinə, digər problemli məsələlərə, digər qlobal məsələlərə prezidentin başı qarışsın, ölkədəki çaxnaşmaların qarşısını almağa, obisinə, bubisinə, bunlar da elə keyflə yaşasınlar. Məsələn, niyə soruşmurlar ki, ay metropoliten rəis, dünənləri qoyulubsan, sənin oğlunun bu xaricdəki bu şeylər niyə çıxıbdır? Yalandır, təşrif ver, yalandır, sənin Bakıdakı... Qaşqınkomdan da çıxdı. Bəli, Qaşqınkomdan millətlər çıxdı. Niyə? Hani, niyə qaytarmır? Keçmiş başlı Ramiz Mehtiyevin bacanağı Əli Həsənov niyə qaytarmır? Nəvəsi öldü, bir türkü qoydu, 5 ayda qalmadı, getdi, indi türkü feyirlər. Niyə? Niyə o pullar qalmadı? Bu pul dövlətin pulu deyil, bunları dədələrin pulu zatdıyor ki. Yəni, hangisi bu cürdür? Bunda deyəndə olursan pis adam, bunda deyəndə bunların trollarını işə salırlar, başlayırlar hay-küş salamağa ki, ay Allah qoy min hapsa cifdir, ay qardaş hapsa cifə bir gündə, baba hələ açılmayan məktublar, bir gündə zəhmətkeşlərdən milyonlarla gəlir, yazırlar ki, Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyev, Mehriban xanıma, baş prokurora, nə bilim, baş nazirə, baş nazirə, iqtisadiyyat nazirinə, nə bilim, təhsil nazirinə, Prezident Zeynal Nağdəliyev heç ona adını çəkməyə dəyməz, elə o da Ramiz Mehtiyevin kadrıdır, Müasir Müsavət Partiyası sədri hapsa cif. Qardaşım, bu məktub sizə də gəlib də, niyə bu cəllabatlılar yazır özlərini öldürürlər? Yazırlar ki, əhalinin Əlağa Kazımov bu yazdığımıza görə başımızı oyun açır. Niyə bunu tədbir görmüşsünüz? Niyə? Sizə də yazıb da. Hamıca 1-2-3 gəlir, bir sürəti millət vəkili hamısına qədər. Əqələkdə gəlir də. Bax, bu telegramanı. Başına dönüm. Bu bələdiyyənin sədri bu Cəlilabadda bu torpağı Göytəpədə satırsa, öyrə min neçə hektarı, niyə buna siz cavab vermişsiniz? Niyə? Niyə oranın icra hakimiyyətinin başçısı buna cavab vermir? Niyə bunlara cavab verən yoxdur? Təzənən mən də bir dənə məktub yazıb göndərim bunların üstünə. Belə şey mi olur? Bunda biz inanımızı itiririk. Yəni mən bunları deməkdən məqsədim odur ki, bu xalqa kömək, bu gözəl xalqdır. Bizim millətin başına dönüm. Bu xalq bu qədər zülümlər verdilər bunlara, bu qədər bu məmurlar bunların malını dağıtdı, talan elədi, yedi, xaricdə nə bilim, nə qardılar, nə elədilər, xarici dövlətlər aldı. Bu millət gənə səbrlə, təmkinlə dözür. Amma da bu qədər də olmazaq. Yəni, mənim dediyim odur ki, Azərbaycanda nə qədər ki, bu köhnə qvardiya var, nə qədər ki, Ramiz Mehtiyevin, belə deyək, tapşırığından seçilən, təyin edilən deputatlar var Azərbaycanda, xeyir bərəkət olmayacaqdır. Nə Qarabağımızı azad eləyə biləcək? Qarabağ azad eləmək düz qapımızın ağzındadır. Bu fürsətdə əldən versək, biz yaşamağa mənəvi haqqımız yoxdur. İndi bu açdı Ramiz Mehtiyevin adamları deyir ki, biz Dağlıq Qarabağı türklərlə biz həll eləsək, ruslarla biz münasibətlər. Niyə korlanır? Mənim torpağımdır. Rusun nə işi var burada?
Rusun qıdır giyirib. Biz Rusa nə deyirik ki? Rus bizim qardaşımızdır, qonşu dövlətdir, dostuq, münasibətlərimiz davam. Biz ermənilərlə müharibə aparırıq. Sən 5-ci qalım, sən Rusiya bağlısan deyir. Ramiz Mehdiyev Rusiyadan tapşırıq alıbsa, biz gedib bütün Bakını da verək onlara. Onsuz da ki, Azərbaycanın yaxsı hamısını elə ermənilərə vermişik. Ramiz, hansı qadrı qurdalıysan, anası erməni, arvadı erməni, nə bilim, dayısı erməni. Bunlar Qarabağ almaq olar, bunlar inkişaf eləmək olar. Ona görə də mən çox narahatam, açıq demir, partiya sədri kimi, 4 dəfə prezidentdən namizəd kimi, kifayət qədər dediklərimin məsuliyyətini düşünən bir insan kimi və düşünürəm ki, nə qədər ki, bu insanlar çöldədir, Azərbaycanda bu cür sapatajlar davam edəcəkdir. Mən o bir sürü kimi yaltaqda öyləm, bir dənə sifətim var, axıra qədər də bu millətimin yolunda, bu dövlətimin yolunda, dövlət başçımın yolunda ölümə getməyə də hazıram. Bu torpaq bizimdir, bu torpaq Ramiz Mehdiyevin deyil ki. Onun arvadı erməni, obisilərin arvadı erməni, obisinin qayını erməni, obisinin bağlıcı erməniyə gedib. Hamısı bunlar budur. Biz bunlara etibar eləyə bilmərik ki. Və bu xalqımızı da biz bunlara etibar eləyə bilmərik. Ona görə də bu xəstəlik ərəfəsində bu yolunda bir yumuşatmaq lazımdır. Bu da bir təxribatın bir formasıdır. Ehtiyac yoxdur, buna da ehtiyac yoxdur. Bunu da çox düşünülmüş beyinlər, orada Ramiz Mehdiyevin kadrları bunları hesablamır ki, yaxşı bunu basaq çərdə ölsün. Yaxşı, çimərliyə açmışıq. 6-cı bazar günü nəyinə getsin bu millət o çimərliyə? Bu payızın bir də soyuq düşübdür. Yaxşı çimərliyə getdi, bəlkə suyundan yanında bir su alıb çimərlidir. Nə içsin? Duzlu su içsin. Bəlkə acdır, orada bir pereşki yemək istəyir. Bu pereşkin hardan alsın? Bizə qədər bir məntiq olmadı. Orada onlar bilmirəm, kosmosdan gəliblər, ayda yaşayırlar, yerdəki vəziyyəti bilmirlər. Əkişi sizin bu hərəkətiniz bu milləti dövlətin üzərinə qaldırır axı. Sizin bir vicdanınız olmalıdır axı. Siz bu ya dövlət başçısı nə qədər bu millətdən ötəri gündə əlavə yardımlar eləyir, pullar arır. Prezident düzür, qoşur, qoşan kimi sırası vurub qaldırlar. Bədənə dolan kimi sırası təpik vurub aşırırlar ki, necə Azərbaycandan narazılıq olsun. Nədir, Frankəsin poliklinikasında testin 170 manat olsun. Niyə? Harada yazılıbdır? Harada yazılıbdır? Həmin o Təbriz sədri də əvvəl ilə orada işləyirdi. Orada işləyirdi. Azərbaycan İstiqlal Partiyasının üzvüydü. Həmin ərəfədə ulanlarımız haqqında nələr deyir. Oxusunlar, baxsınlar, böyük gitsinlər, kitabxanadan çıxasınlar, baxsınlar. Gəl elə bunu hamısı alıb səcəyib deyə özünə düşmən qazanır. Nə qədər düşmən qazanır, heç sizə görə mən. Mən düzünü deyirəm, mən bu dövlətdən, dövlət başçısına olanları deyirəm ki, mənim hörmətli cənab prezidentimiz də bunu çox gözəl izləyir və deyir. Ondan sonra düşürlər ki, mənim üstümə sən xəbərçi deyil. Nəyə xəbərçi deyəcəm? Mənə, ona yazılan məktublarına kopyasını mənə göndərlər, mən də hər şey. Bir gündə, bala, mən heç olmasa bir 100-150 nəfər adamla görüşürəm. Hər birindən bir söz işitsəm, bu kifayət edir. Amma bunların hamısının qapıları bağlı. Katibələr Fransızki Duxalif vurdururlar ki, elə çay apar, çay get. Rəhmətli Heydər Əliyev deyirdi ki, arvadları bunlara çay vermir, bəzi nazirlər gələndə birinci mərtəbədə katibələri çay getirir. Bunlar həmin adamlardır. Bunlar bu tərbiyədə böyümüş insanlar. Bunlar bizim millətdən deyil. Gələk millətini sevəsən, dövlətini sevəsən, dövlət başçısına bağlı olasan. Bunların bütün məqsədi odur ki, Azərbaycanda qarışıq yarasınlar, küsələrə millətə töksünlər, orada yolu kəssinlər, burada bu kəsimin biri bir gedib, misal üçün, Sulu Təpədə, biri nəvlim Zabratda bir ev tikibdir, küsənin ortası deyib, bəlkə də su basıbdır, orada heç bir tər düzəldir tikibdir. Cənab Prezident tapışırıq, verir tapışırıq, yerini itirmir. Niyə yerini itirmir? Hansız bütün sahələr? Nazirlər göstəriş verir yerin nümayəndələrinə. Onlar onları tapışırıq, yerini itirmir. Deyirək ki, mən nazirin haqqını verirəm də. Bax, bu məsələ budur.